Çox təəssüf ki, İlham Əliyevin bu qəfil, xəlvəti keçirdiyi inaqurasiya mərasimindən sonra, andiçmə mərasimindən sonra etdiyi çıxışda yaxşı heç nə yox idi. O yeni dövr ki, deyirlər, yandaş media, yandaş siyasətçilər, politologlar da təbliğ edirlər, yeni dövr başlayacaq. O əslində bizim yaşadıqlarımızın daha da pisləşdirilmiş formada bizə təqdim olunmasıdır. Nə var idi bu uzun-uzadı çıxışda? Bütün demək olar ki, çıxışın əksəriyyəti son 5 ayda Qarabağ ətrafında baş verənlərlə bağlı bizim təkrar-təkrar dinlədiklərimiz idi. Bu onu göstərdi ki, Azərbaycan hakimiyyətinin yeni elan elədiyi bu dövrdə də Azərbaycan xalqına verəcəyi heç nə yoxdur. Ona görə də Azərbaycan hakimiyyəti ona ümidlidir ki, nə qədər hakimiyyətdə qala bilsələr, bu Qarabağ mövzusunda xalqa minnət qoya-qoya davam edəcəklər. Yəni, bu böyük bir parlaq qələbə bir nəfərin hesabına əldə olunub, o nə qədər müdrik imiş, nəyi necə nə vaxt eləməyi ancaq o bilirmiş. Bu mövzu demək olar ki, belə göründü ki, bu dırnaqarası yeni dövrün əsas təbliğat tesisi olacaq. Çünki İlham Əliyev şəxsən özü başa düşür ki, Azərbaycan xalqının gerçək gözləntilərini reallaşdırmaq iqtidarında deyil. Azərbaycan xalqı nə istəyir, nə gözləyir? Azərbaycan xalqı deyir ki, bugünə qədər başımızı qatırdıq ki, Qarabağ boyda dərdimiz var. İndi o dərdi mənim övladlarım canı bahasına həll eləyib. İndi artıq bizim Qarabağ boyda dərdimiz yoxdur. İndi mən korrupsiya boyda dərdim var. Korrupsiya problemim həll olunsun. İndi mənim yoxsulluq, səfalət kimi, işsizlik kimi dərdim var. O həll olunsun. İndi nəyə görə mənim övladım indi də uşaq pulu ala bilmir? Nəyə görə bu ölkədə 3 milyondan artıq insan işsizdir, birtəhər, günamuz, tapılanda tapılsın, tapılmayanda ac qalsın vəziyyətində yaşamalıdır. Budur Azərbaycan xalqının dərdi. Hüquqsuzluqdur, ədalətsizlikdir. Məmur öz başınalığı da Azərbaycan xalqının dərdi. Amma onların heç birini İlham Əliyev həll eləmək iqtidarında da deyil, heç istəyində də deyil. Ona görə də neyinir? Deyir ki, biz keçmişlə yaşayacaq. Ordunun fədakarlığı hesabına torpaqlarımız azad edilib, bu bəsinizdir. Biz də bunu deməli çox seriyalı bir film kimi təbliğatını quracağıq. Hər zaman sizə minnət qoyacağıq. Buna görə ki, sənin xalqın, övladlarının azad elədiyi torpaqlara görə sənə minnət qoyacağıq. Bu bir istiqamət olacaq. İkinci istiqamət olacaq, deməli, azad edilmiş torpaqların bərpasının şouları. Yəni, bu artıq bir neçə ilə bəs eləyən bir proqramdır. Görün, indi orada yüzlərlə yaşayış məntəqəsindən söhbət gedir. Yüzlərlə yaşayış binasının fundamentini qoymaq var orada. Onlarla, deməli, sosial obyektlər, nə bilim, onlarla körpülər, planlar. Bunların hamısını da kim eləməlidir? Əlbəttə ki, bunun mütləq bünövrəsini gərək İlham Əliyev qoya. Axı, başqası ola bilməz. Bütün dividendlər ona getməlidir. Çünki başqa problemləri xalqın həll edə bilmir. Deməli, ikinci anons da bu idi ki, deməli, bizim gələcəkdə ölkəmizin gündəmində yenə də olacaq nə qədər hakimiyyətdə qala bilsə İlham Əliyev. Qarabağ mövzusu, bu mövzunu qoymayacaqlar gündəmdən çıxmağa. İkinci olacaq, azad edilmiş torpaqların bərpası, onunla xalqa minnət qoyulacaq ki, sus, uşaq pulu istəmə, haqq istəmə, sərbəst toplaşma azadlığı, azad seçki istəmə. Gördün, Cəbrayıl da tikildi, bax, Füzuli də tikilib, filan kənd də tikilib. Nə olsun ki, bütün bu tikillərin hamısı azad edilmiş torpaqların cəmi 4%-ində baş verir, 96%-i qalır oliqarx şirkətlərinə. Amma bu tikillərə görə siz oturun gecə-gündüz bizə şükr eləyin, minnətdarlıq eləyin, başqa bir suallar verməyin. Artıq bununla xalqı susturmaq fikrinə düşüblər. Və üçüncü istiqamət nə olacaq? Bütün avtoritar rejimlər xalqlarının beynəlxalq aləmlə mübarizə vəziyyətində yaşamalarını təmin edirlər. Baxın, deməli, maraq üçün oturub baxsaz, bir Lukashenkonun bir çıxışına baxsaz, bir Tacikistan liderinin çıxışına baxsaz, bir uzaq Myanmarda Çinin ətrafında bir hərbi xunta rəhbərliyi eləyir. Myanmardakı xuntanın başçısının çıxışına baxsaz, hətta onların da yəni. Bir Kuba liderinin çıxışına baxsaz, hər yerdə görəcəksiniz ki, beynəlxalq qüvvələr məhz o xalqı sən demə, sıxışdırırlar, hamı o xalqın uğurlarını gözü götürmür. Özü hansı uğurdan söhbət gedir? Bunların deməli nə iqtisadiyyatı yox, nə bu ölkələrdə texnoloji inkişaf yox, nə bir həyat səviyyəsi var, bunların heç biri yoxdur. Amma bütün bu avtoritar liderlər özlərinin hakimiyyətdə qalmalarının şərti kimi
xalqla dünya birliği arasında süni bir qarşıdurma yaratmaq məqsədi qoyublar. İndi də İlham Əliyevin çıxışında anons edildi ki, deməli, bizə qarşı çox böyük sən demə anti-Azərbaycan qüvvələri var imiş. Həmin o anti-Azərbaycan qüvvələrlə yeni dövrdə biz mübarizədə olmalıyıqmış. Yəni, bu xalqa yenə də gün yoxdur. Yenə də sülhdən söhbət getməsin, yenə də sosial problemlərin, siyasi islahatların, iqtisadi islahatların gedişindən söhbət getməsin. İndi də bizə daha böyük düşmən tapılıb. Yəni, dünənə qədər heç olmasa bu Ermənistanı məğlub eləmək olardı, elədik. Yaxşı, bu dünya birliyinə biz necə qalib gələcəyik? Yəni, bu belə əbədi bir mövzudur da. Atıblar ortalığa, qutaran söhbət deyil. ABŞ, Avropa Birliyi başda olmaqla bütün qərb dünyası siyasi rəqib elan olunub. Ona hələ şükür ki, düşmən yox, siyasi rəqib elan olunub. Bu gedişlə hətta düşmən də elan oluna bilər və bu yolla Azərbaycan xalqını girov götürüb. Onun bütün sərvətlərini talan edib, özünə minnət qoya-qoya və bu ölkənin daxilində islahatları buraxmadan, vintləri daha da sıxaraq ölkəni idarə etməyin proqramını irəli sürdü İlham Əliyev and içmə mərasimindən sonraki çıxışında. Bəli, bu çıxış gələcəkdəki repressiv və anti-qərb idarə etmənin anonsu idi. Orada xüsusi tezisinə gedirdi ki, biz sərhədlərimizi möhkəm bağlamalıyıq. Baxın, sərhədlərimizi biz möhkəm bağlamalıyıq. Nə imiş? Deməli, sərhədlərimizdən həm fiziki təhlükə var imiş, həm də siyasi, mənəvi təhlükə var imiş. Yəni, ideoloji olaraq nəzərdə tuturlar. Deməli, milli mənəvi dəyərlər cüya əsasında Azərbaycan gəncliyi tərbiyələnməli imiş. Nə imiş o milli mənəvi dəyərlər? Onu bir izah eləsin növbəti çıxışlarının birində İlham Əliyev. Bəlkə Azərbaycanın o gənc qızlarını, Sevinç Vaqif qızını, Nərgiz Absalomovanı, Elnarəni həbs elətdirib qoluna qandal vurmaqdır milli mənəvi dəyərlərimiz. Bəlkə özü Qarabağ qəhrəmanı, övladı da 2-ci Qarabağ savaşının iştirakçısı olan Tofiq Yaqublunu 4-cü dəfə şərlətdirib ağır işgəncələrə məruz qoymaqdır milli mənəvi dəyərlərə əməl etmək. Bəlkə Azərbaycan xalqının halalca sərvətlərini talan edib Londondakı offşorlara daşımaqdır milli mənəvi dəyərlər. Nədir milli mənəvi dəyərlər? Deməli ki, bu adla Azərbaycan vətəndaşlarını rejimin ətrafında qorxudub səfərbər eləmək və dünyadan bura insanlıq dəyərləri, insan hüquqları ilə bağlı, siyasi hüquqlarla bağlı, ədalətlə bağlı, normal məhkəmə ilə bağlı heç bir dəyər, çağırış, prinsip gələ bilməsin. Deməli, biz burada elan olunur ki, deməli, bizim müttəfiqimiz kim olacaq? Orta Asiya, Mərkəzi Asiya. Baxın, Azərbaycan çox nadir bir iki ölkədir. Ölkədən biridir ki, Taliban hökuməti ilə qaça-qaç gedib orada əlaqə qurub. Dünya ölkələri boykot eləyiblər. Əlaqə yoxdur Taliban hökuməti ilə Əfqanistanda. Deməli, Azərbaycan qaçaraq öz səfirini göndərib Əfqanistana və rəsmən elan eləyir həmin çıxışındakı bizim deməli əsas strateji xəttimiz Türk dövlətləri Orta Asiya, Mərkəzi Asiya həmin o siyasətin davamıdır. Həmin o siyasətin davamıdır. Əlbəttə ki, biz öz soyumuzdan olan başqa dövlətlərlə milli, mədəni əlaqələrdən yanayıq. Amma yaxşı o Türk dövlətləri bir inteqrasiya modeli idisə, nəyə görə bu günləri bizim içimizdə ən yaxşı inkişaf eləmiş Türkiyə NATO-da söz sahibidir və bu gündə münasibətlərini daha da yaxşılaşdırıb bu F-16 proqramını əldə eləməklə, ABŞ-la. Nəyə görə neçə illərdir ki, mübarizə aparır ki, onu Avropa Birliyinə buraxsınlar? O da desin də ki, mənim Qırğızıstanla, Özbəkistanla dostluğum var, bəs edir mənə. Deməli, əziz həmvətənlər, burada milli hisslər istismar olunur. Bunu açıq bilmək lazımdır. Bəli, başa düşürlər ki, insanlar üçün həmişə bu cəlb edicidir ki, öz soyundan olan xalqlarla bir köynək yaxın olursan, ona qarşı çıxmaq da çətindir, niyə görə də çıxaq? Və bunu istismar edirlər. Əslində isə bu istismarın altında Azərbaycanı anti-qərb projesinə çevirmək istəyirlər. Nə deməkdir bu qərblə soyuq savaş açmaq? Bu o demək ki, Azərbaycana investisiya gəlməyəcək. Bu o demək ki, 2-ci Qarabağ savaşından sonra ilk mərhələdə 2 milyard avro ki, Avropa Birliyi pul ayırmışdı Azərbaycana, o gəlməyəcək. 2 milyard avro az pul idi, Azərbaycanda kiçik biznesə gedəcəkdi bu. Həmin o bərpa olunan enerjiyə gedəcəkdi bu pullar. O 2 milyard gəlmədi. Ona görə ki, Azərbaycan hakimiyyəti süni şəkildə Avropa Birliyi ilə bir qarşıdurma yaradıb. Həmin bu qərb ölkələrini, demokratik qüvvələri, demokratik dünyanı qarşıdurmaya çəkmək o demək ki, texnologiya gəlməyəcək Azərbaycana. Bəs əvəzində nə gələcək?
velosipedlə düzəldə bilməyən 30 illik bir hakimiyyət indi Rusiya ilə danışıblar ki, bəh-bəh, Ladanı bir yerdə biz düzəldəcəyik. Baxın, Rusiya nə gündədir? Onun Jiqulisi, Ladası nə gündədir? Və Azərbaycan hakimiyyətinin texnoloji, sən demə, inkişafı oradan başlayacaq ki, Rusiya ilə bir yerdə biz Jiquli düzəldəcəyik. Görün ölkəni hansı günə qoyublar? Biz Özbəkistandan deməli növbəyə durmuşuq televizor alırıq. Özbəkistandan. Maşınlar demirəm, Özbəkistan bu saat 10 brend üzrə yüksək səviyyəli maşınlar istehsal edir, satır dünyaya. Biz hansı vəziyyətdəyik? Bəli, o Nazlifan da alındıra bilmədilər. O velosipedi də alındıra bilmədilər. Heç nəyi alındıra bilməyiblər. Budur Azərbaycandakı idarə etmə. Və indi Avropa Birliyi, ABŞ, demokratik dünya ilə qarşı durma təbliğ olunur. Deməli, investisiya olmayacaq, kredit olmayacaq, texnologiya olmayacaq. Özümüzü dəmir pərdə ilə qapadacağıq və əsaslandırır da. Sərhədlər möhkəm qorunmalıdır. Nə deməkdir bu? Yaxşı, mən başa düşə bilmirəm. Bu quru sərhəd, Karvansarayda elə hamı gəlib keçir orada. Quru sərhəddə pasport kontrolu yoxdur. Nə fərqi var axı? Ya aeroportda gedib sən demək orada pasport kontrolundan keçdin, yaxud da bu quru sərhəddində pasport kontrolundan keçdin. Sən kimi saxlamaq istəyirsən, kimi təhlükəli bilirsənsə, sən onun saxla da orada. Baxın, qardaş Türkiyə 10 milyona qədər mühacir var Türkiyədə. 10 milyona qədər ən müxtəlif ölkələrdən gələn, onun əhəmiyyətli hissəsi Suriyadır, amma tək Suriya deyil ki. Bütün şərq dünyasından o yazıq insanlar gəliblər ümid yeri kimi Türkiyəyə 10 milyona qədər ölkədə mühacir var və bütün sərhədləri açıqdır. 57 milyon turist gəlib bir ildə Türkiyəyə. 57 milyon turist gəlib ölkəyə. Başa düşürsünüz nə deməkdir bu? Azərbaycana nə qədər gəlib? O sərhədlər bağlı olduğuna görə əlbəttə ki, Azərbaycana son dərəcə az, 2,1 milyon turist gəlməsi haqqında məlumat verirlər. Amma əmin olun ki, onun mütləq əksəriyyəti gerçək turist deyil. Yenə də od qiymətinə təyyarə biletləri alıb, vətəninə, atasını, anasını, doğmalarını görməyə gəlmiş Rusiyada yaşayan azərbaycanlılardır, Gürcistanda yaşayan azərbaycanlılardır və s. Əksər hissəsi onun azərbaycanlılardır. Baxın, balaca bir ölkə, Gürcistan, yanımızda görün necə inkişaf edir, həmin o Avropa Birliyinin köməkliyi ilə. Sərhədlərini də açıb, heç kimdən də qorxmur. Və deməli, həmin Gürcistan, təsəvvür eləyin ki, 4,8 milyard turizmdən pul götürüb. 4,8. Azərbaycan nə qədər götürüb turizmdən? 1,4 milyard. Biz Gürcistandan 3 dəfə böyük, bütün mənalarda 3 dəfə böyük. 5 milyon ora turist gəlib, 2 milyon bizə gəlib. Deməli, Gürcistan standartında bizə turist gəlsəydi, nə olacaqdı? Əgər onlar 4,8 milyon milyard dollar qazanıblarsa, biz təqribən 15 milyard, 14-15 milyard arası biz qazanmalıydı. Nə qədər qazanmışıq? Onun 10% qədər. 90% nəyə görə gedib? Rejimin özünü qorxutmasından ötürü. Yaxşı, bu axı xalqın ehtiyacı var. Sən orada Avropa Birliyinin 2 milyard avrosunu əlinin dalından itələyirsən ki, mənim pula ehtiyacım yoxdur, sənin pulun çoxdur. Xalqın ehtiyacı var. Bu tərəfdən sərhədli bağlayırsan, baxın, o turizmdən gələn pullar bir yerə gəlmir də. Onun da əhəmiyyətli hissəsi özlərinə gedəcək. Çünki ölkədəki deməli, otellərində, restoranlarında, banklarda hamısı onlarındır. Amma heç olmasa bu sadə azərbaycanlı, tap ki, məsələn, maşın xidməti göstərəcəkdi, ofisiant xidməti göstərəcəkdi, evini verəcəkdi turistə. Həmin o 15 milyardın bəlkə 1-2 milyardı da sadə azərbaycanlıların payına düşəcəkdi. Onu da kəsiblər. Deməli, ölkəni qapadırlar, günü-gündən qapadırlar, bütün mənalarda qapadırlar, ideoloji baxımdan qapadırlar, fiziki mənada qapadırlar və ölkə vətəndaşına heç yerdən nəfəslik vermirlər. Kiçik və pırda biznesin, mikro, deməli, biznesin vergi yükünü birdən-birə qaldırıblar 4 dəfə. Turizmin qabağını kəsiblər, sərhəd ticarətinin qabağını kəsiblər. Ölkə vətəndaşları dolana bilmir və heç bir bəhd də yoxdur ki, ölkə vətəndaşları o dırnaq arası yeni dövrdə necə dolanacaq? Onların vəziyyəti necə dəyişəcək? Bu barədə bir kəlmə də yoxdur. Ona görə də hesab edirəm ki, İlham Əliyevin bu and içmə mərasimindən sonrakı çıxışı ölkənin qapanmasının anonsu idi. Ölkədə Ermənistanla münaqişəni maksimum uzun müddət davam etdirmək istəyinin anonsu idi. Ölkəni demokratik dünya ilə qarşı durmaya cəlb etmək və bu qarşıdurma şəraitində idarə etmək anonsu idi. Ölkəni fiziki və mənəvi baxımdan qapatmaq anonsu idi. Ölkədə repressiya mühitini daha da sərtləşdirməyin anonsu idi. Çox təəssüf ki,
Azərbaycan xalqı öz siyasi iradəsini ortaya qoymasa, Azərbaycan hakimiyyətinin islahatla bağlı heç bir planı yoxdur. Ölkədəki idarə etməni yaxşılığa doğru dəyişməklə bağlı heç bir niyyəti yoxdur və Azərbaycan hakimiyyəti xalq tərəfindən təzyiq edilməsə, məcbur edilməsə, dünya birliyi tərəfindən təzyiq edilməsə, bundan da pis idarə etmə ilə Azərbaycanda davam eləmək niyyətindədir.